الله أكبر الله أكبر. Biz ehtiyacımız zahiri vəziyyətimiz qədərdir Allaha. Zahiri vəziyyətimiz qədər. İndiki maşının sazdı, elə həmin halından ya Allah deyə deyə gedir. Söhbət dildə nəsə deməkdən getmir. Yanaşman elə olsun ki, hər şey sənin əlindədir. Hər şey. Allah çox vaxt bizim problemlərimizi həll eləmək üçün bizə bunu istəyir. Biz bunu eləmirik deyə problemlərə düşürük. Problemlərimiz həll olunmur. Ya təvəkkül eləyirik, o vaxt ki, vasitələr üst çevirib, elə ki, vasitələr xeyrimiz oldu, vasitələrə diqqət eləyirik, Allah yaddan çıxır. Bir nəfər danışırdı, deyirdi ki, yol qəzası oldu şəhərlər arası yolda. Düşdü, gördü ki, maşın açdı, neçə nəfər adam elə yerində dünyasını dəyişdi. Bir qadın da çıxdı, sağ qalıb, dizinə döyür, qışqırır, ağlayır da təsəvvür eləyir nə vəziyyətdir. Deyir, bunu güclə sakit elədi, deyir, bu elə göz yaşı içində, deyir ki, mən əlacsız xəstəyəm. Həkimlər mənə dedi ki, day, sənin burada qalmağın mənasızdır xəstəxanada, get evə, yəni ölmüvü gözlə. Bunlar da gəlmişdi mənə aparmağa. İndi işə bax ki, bunlar dünyasını dəyişib gözümün qabağında, mən sağ qalmışam. Bir saat əvvələ qayıdın, bir saat əvvəl o kişilər deyirdi ki, bu yazıq, bir şey qalmayıb bunun həyatına. Bu, nəm, bir həftəlik, 10 gün həyatı qalıb. Belə düşünürdü. Eşitmişsiniz, İmam Rıza Aleyhisselam bir xəstənin iadətinə gəlir, ziyarətinə gəlir. Xəstənin qardaşı da başının üstündə ağlayır. Bunu da lap can verən vaxtıdır. Birdən görürlər, Həzrət gülür, təbəssüm var. Deyirlər, axı, imamlar ədəblidir. Ədəbli sözü azdır imam üstündə, yəni ədəbi hamılardan öyrənir. İmam belə yerdə xəstənin başının üstündə qardaşı da ağlayır, təbəssümün mənası görəsən nədir? Soruşanda buyurur ki, bu xəstə ki görürsünüz can verir, sağalacaq, onun başının üstündə ağlayan qardaşı ondan qabaq dünyasını dəyişəcək. İndi bu deyir ki, yazıq ömründən belə qaldı, amma dəyişəcək vəziyyət. Biz indi sağlam burada oturmuşuq, əlhəmdülillah sağlamıq, çoxumuz sağlam vəziyyətdə oturmuşuq. O xəstəxanada əlacsız xəstələr var, o xəstəliyin adını da çəkməyə qorxuruq. O xəstələrdən az deyil bizim ehtiyacımız Allaha. Bunu başa düşsək böyük adamıq. Bunu başa düşənlər neçə nəfərdir? Biz gərək o yatağa düşək ki, o ehtiyacı anlayaq. Amma inanın, eyni dərəcədə ehtiyacdır o xəstələr qədər. Onlardan az ehtiyaclı deyilik. Sağlam halda Allaha şiddətli ehtiyacı hiss eləyəsən. Cibində pul olan halda Allaha şiddətli ehtiyacı hiss eləyəsən. Dünyanın bütün hadisələri sənin xeyrivə cərəyan eləyəndə, o hadisələr səndən üz çevirəndə, hansı haldasansa həmin halda olasan. Bax, bunu din bizdən istəyir. Səcdəyə gedirik, deyirik, İrham əbdəkə zəlilə zəif əl-miskinə əl-müstəkinə əl-fəqir əl-cahil. Bu dualar imamlardan qalıb bizə. Bunu nə vaxt deyirik? İrham əbdəkə əl-fəqir, yəni fəqir bəndövə rəhm elə. O vaxt ki, cibimizdə pul yoxdur. Yox. Mən zatən fəqirəm. Zatən fəqirəm. İrham əbdəkə əl-cahil. Cahil ancaq kim? Dərs oxumayanlar deməlidir bu duanı, yox. Profesor ol, akademik ol, ayətullah ol, ayətullah lüzma ol, məsum imam ol. Yenə get səcdəyə dinlən, İrham əbdəkəl cahil, cahil bəndövə rəhm elə. Elmüvə söykənmə, var dövlətüvə söykənmə, heç nəyəvə söykənmə. Allaha sığın, Allaha pənah apar. Biz ya sağlamıq, Allaha ehtiyacsızıq, ya xəstəyi Allaha ehtiyacdıyıq. Ya fəqiri Allaha ehtiyacdıyıq, ya zəngini Allaha ehtiyacımız yoxdur. Bizim düşüncəmiz, həyata yanaşmamız budur. Xəstə olanda Quran da bu tərz təfəkkürü tənqid edir Quran-ı Kərim. Davullah muhlisin, bəzi cəmidə deyir, qərq olan vaxt ixlasla, doğrudan da ixlasla Allaha çağırırlar. Elə ki, sahilə çıxdı, yenə həmin şey. Belə bəndələri, belə dindarlıq asandır.
ziddiyyətləri bir yerdə cəm eləmək çətindir. Hər halda Allahın əlində görəsən hər şeyi. Maşını saxlayırsan, açarı bağlayırsan, indi də başqa cür bağlayırlar da, köhnə qaydada deyil. Bağlayırsan, deyəsən, ilahi, bu mənim vəzifəmdir, amma maşın da sənin əlindədir, oğru da. İkisi də sənin əlindədir. Sənə tapşırıram. Özüm bax. Amma biz belə eləmirik, deyir, yox, ilahi, sən narahat olma, bunun siqnalizasiyası var, bu problem yoxdur. Sən narahat olma. Bu işlərə sən baş qoşma, mühüm işlər var. Bizim məntiqimiz budur. Razıyam de, sonra problemin həllini istə. Və get həlli üçün. Əgər din belə olsaydı ki, razı ol və dua eləmə, həllinə də çalışma, onda dindarlıq asan olardı. Onda dindarlıq asan olardı. Dindarlıq hünər olmazdı. Dindarlığın çətinliyi bundadır. Zahirən zidd olan şeylərin bir yerdə cəm olması dini gözəlləşdirir. Təvəkkülün çətinliyi bundadır ki, çalışmaqla yanaşı olsun. Təvəkkülün çətinliyi bundadır. Yoxsa hər tənbəl təvəkkül eləyərdi. Uzanardı yerində, deyərdi, ilahi, həll elə problemi. O təvəkkül eləməyə nə var? Din deyir, get həllinə bax, problem bir söz nədədir? Get məsələnin həlli üçün, çalış. Çalışanda da adamlar çıxıraq ortaya, vasitələr. O deyir, darıxma, mən həll eləyərəm, filan kəs deyir, filan... Bax, bu filan kəslər başlayır qabarmağa yavaş-yavaş, Allah yaddan çıxır. İndi gəl, bunları uzlaşdır. O filan kəsə vasitə gözü ilə bax. Deyir, bir adam birinə desə, sən olmasaydın, mən həlak olardım, Allaha şərik qoşub. Hədisdə var. Ona minnətdarlıq elə, ona təşəkkür elə, amma təvəkkülü fəaliyyətlə uzlaşdırmaq ona görə çətindir ki, fəaliyyət zamanı qabağa vasitələr çıxır, vasitələr böyüməyə başlayır. Amma təvəkkül eləyən adam çox soyuqqanlıdır, gedib filan kəsin qapısına, vəzifəsidir getmək ona görə gedib. Vəzifəm getməkdir, getmişəm. Amma bu vasitədir, buna bilirsiniz biz nə qədər vasitələri qabardırıq, deyir, bu kişi həll eləməsə batdım. Bu bizi xarab eləyir, çaşdırır. Allah istəyir ki, biz həm dua eləyək, həm də razı olaq onunla. Dinin gözəlliyi də bundadır. İnsan heç nəyinə söykənməyə. Mən bir misal deyəcəm, qorxuram ki, başa düşülməsin, amma yenə də deyəcəm. Başa düşənlər başa düşər, bilmirəm. Bəzi misallar var ki, deyilməlidir. Özüm də demirəm, tam başa düşmüşəm, nə danışıram. Öz başa danışdığımızı tam başa düşsəydi, nə vardı ki? Amma hər halda misaldır, deyirəm. Leylətül Məbid Həzrət Əlinin Peyğəmbərin yerində yatdığı gecədir. Allah Həzrət Əli belə deyib, sınağa çəkmişdi. Peyğəmbər bilirdi ki, müşriklər gəlib onu öldürəcək, öldürmək istəyirlər. Həzrət Əlini öz yerində uzatdı və getdi. Xahiş elədi, Həzrət Əli qəbul elədi. Məşhur tarix hadisədir. Deyirlər, qiyamət günündə orada yatdığı vaxtın, aldığı nəfəsdən birini bir tərəfdarına hədiyə eləsə, cəhənnəmdən qutaracaq, ələsəlam. Bir nəfəsinin savabını. İndi mən sual verirəm, ələsəlam bilirdi ki, oradan salamat çıxacaq ya bilmirdi. Deyək ki, bilirdi salamat çıxacaq, onda elə mən də gedib uzanaram orada. Bilirəm ki, heç olmayacaq. Bilmirdi desək, necə yəni bilmirdi? Bayaq bir Arifdən misal çəkirəm, ölümünün saatını bilir, ələsələm bilmirdi. Amma mən cavabın deyim, nə bilim, kim başa düşər, kim başa düşməz. Ələsələm bilirdi, amma bildiyini unutmuşdu. Bildiyinə söykənmirdi. Allaha o qədər diqqət eləmişdi ki, bildiyini unutmuşdu. O qədər özündən heç nəyi yoxdur ki, Allah deyir, unudur. Elminə söykənərək arxayın olmur. Onun üçün əsas olan fədakarlıq idi. Necə mən Əllamə Cəfərinin bir kitabında oxudum. Deyir, İmam Hüseyin ağa dəfələrlə dedi, mən şəhid olacam. Amma özünü elə aparırdı ki, qoşununu elə
tərtib eləyirdi, elə nizam verirdi, elə düzən verirdi, elə bil ki, bu döyüşdə qalib gəlmək ehtimalı var. Birinci məsələ budur ki, bizə dərs verir ki, axır anacan işləri özü dəqiq görün. Amma ikinci Əllamə Cəfərinin xüsusi yanaşmasıdır. Deyir, bunlar o qədər Allaha bəndədirlər ki, özlərinə sığışdırmırlar ki, mən bilirəm, mən sözünü işlətmirlər. Bunlar deyirlər, Allahdır da dəyişdi təqdirini. Düzdür mənə, amma Allahın elə Allahlığı ondadır ki, öz bildiyini eləyir. Odur ki, öz elminə, hətta Allahın verdiyi elmə də söykənmir. Hər əleyhissalam o elmə də söykənmirdi. Bizə desələr ki, 20 il sonra öləcəksən, kefdir bizim üçün. 15 il gedim kef eləyim, 5 il qalmış tövbə eləyərim. Amma Allah bilirsiniz kimlərə deyir, o adamlara deyir ki, o elmini, elm onları arxayınlaşdırmasın, onları rahatlaşdırmasın. Sözümü yekunlaşdırıram. Allahın bizdən əsas istəyi var hal baxımından, qəlbimizin halı baxımından ki, biz hər halda ondan razı olaq. Əleyhissalam bilirsiniz, cihadı dillər əzbəridir. Bir gün cihad əmri gəlir, şücaətini ortaya qoyur. Da nə qəhrəmanlıqlar yaradır bilirsiniz. Həmin o Əliyə əmr gəlir ki, peyğəmbərdən sonra sakit, sükut elə. Deyir, razıyam. Çünki cihada könül bağlamayıb, Allaha könül bağlayıb. Allaha könül bağlayıb. Allahdan əmr gəlir, həmin o şücaətin həyatında əsər əlaməti yoxdur. Qəlbdə həmin adamdır, amma sakit oturub. Əlinin məzlumiyyəti bundadır. Aciz adamın sakit oturması yox. Qüdrəti çatıb, amma Allahın əmrinə təslim olması. Rizayət budur ki, hər bir halda xoşuna gələn, gəlməyən hadisədə qəlbin Allahdan razı olsun və mən keçən dəfədə bu gün də bu ayə ilə sözümü bitirirəm. Bu ayə Allahın bəndələrini qarşılamasıdır. Bu ayəni oxuyanda adamın halı dəyişir. Heç tərcümə eləməsə bu ayənin xüsusi bir təsiri var ki, Allah görün riza məqamı nədir ki, az adam haqqında bu söz işlənib, görün necə qarşılayır. Bunlara nida gəlir ki, Ya eyyətuhən nəfsül mütməinnə, irci'i ilə rabbiki raziyyətən mərziyyə. Ey aram olmuş ruh, dön Rəbbi və tərəf raziyyətən mərziyyə. Sən ondan razısan, o səndən razıdır. Qarşılıqlı razılıq. Çox xoşbəxt adamdır. Allah burada oturanların hər birinə qismət eləsin. Ölən anda bu səsi eşidib sonra dünyadan köçsün. Çünki bu razılıq halının cavabı da bu davamı da oxuyum ayənin. Fədxuli fi ibadi vədxuli cənnəti. Daxil ol mənim xüsusi bəndələrimin cərgəsinə. Yəni sən layiqsən peyğəmbər əhl-i beytin yanında olasan. Fədxuli cənnəti. İyi, yəni bir var cənnət, biri var cənnəti, yəni mənim öz cənnətimə. Sənin yerin mənim xüsusi cənnətimdədir. Sən mənim xüsusi hörmətli qonağımsan. Bu məqama nə ilə çatıb? Razılıqla. Allahdan hər halda razı olan adamları Allah belə də.